Salam əziz şagirdlər. 9-cu sinif ingilis dili, bölmə 4, 2-ci dərsə izahına başlayıram. Time spent well. Yaxşı keçirilmiş vaxt. Exercise number 1. Discuss the question. Sualı müzakirə elə. Which of the following activities take your time most? Aşağıdakı hansı fəaliyyətlər sizin vaxtınızı daha çox alır? Why? Niyə? Studying at school, məktəbdə oxumaq, joining sport clubs idman klublarına qoşulmaq doing homework ev tapşırıqları etmək chatting with friends dostlarla görüşmək watching tv televizora baxmaq playing games oyunlar oynamaq using social networking sosial networkdan istifadə etmək exercise number 2 working pairs put the activities in exercise 1 in a descending order then compare your list with your partners cütlərlə işləyin çalışma birdə ənən sırayla ə, fəaliyyət növlərini düzün sonra öz siyahınızı şərikinizlə müqayisə eləyin yəni ə, ən çox vaxt keçirtməyinizdən ə, hansı fəaliyyət növünə nə qədər çox vaxt keçirirsizsə o yalla yəni bunu daim elətdirin Exercise number 3A reading. Working groups, read the block post to end. Match the titles to the parts they best describe. There's one extra. Qruplar mətnə oxuyuruq və başlıqları mətnlərə görə uyğunlaşdırırıq. Biri əlavədir. Baxırıq əl əvvəlcə sərləhəyə, başlıqlara. Same time to learn or time to forget. Yai öyrənmək vaxtıdır yoxsa unutmaq vaxtıdır? After school məktəbdən sonra. What should happen after school? Məktəbdən sonra nə baş verməlidir? School hours məktəb saatı. Is there enough time to learn? Öyrənmək üçün kifayət qədər vaxt varmı? Time management. Spend school time well. Vaxt idarəetməsi, məktəb vaxtını yaxşı keçirməsi. The first text birinci mətnə oxuyuruq. The most significant resource in life is time. Ən əhəmiyyətli həyatda sərvət, həyatda ən əhəmiyyətli sərvət bu vaxtdır. Education is an investment of time. Təhsil vaxtın pul yatırımıdır, investisiyasıdır. A year consists of about 6000 waking hours. Bir il təxminən 6000 yuxusuz saat deməkdir. Yəni oyaq qaldığımız saat. By the age of 7 or 8, children in America on average spent about 1000 of them at school. 7-8 yaş aralığında Amerikada olan uşaqlar orta hesabla, yəni həmin saatın 1000-ini məktəbdə keçirdilər. As common sense would suggest, learning takes time. Hissimizin təklif etdiyi kimi, öyrənmək daha çox zaman alır. What exactly do we mean when we talk about school hours or a school day or a school week or a school year? Biz dəqiq olaraq nəyə nəzər də tuturuq əgər məktəb saatlarından danışırıqsa və hətta da ki məktəb günlərindən, məktəb həftəsindən və məktəb ilindən danışırıqsa bu nə deməkdir? Dəqiq olaraq bir nəyə nəzər də tuturuq? How are school hours actually spent? Məktəb saatı həqiqətən necə keçirilməlidir? Are they sufficient? Why, why not? Onlar əhəmiyyətlidirmi, yetərlidirmi? Niyə, niyə yox? Birinci mətnimiz C variantını başlıq kimi götürük. School has is there enough time to learn. Məktəb saatı kifayət qədər vaxt öyrənmək üçün vaxt varmı? İkinci mətnimizi oxuyuruq. Teachers should spend their time teaching. Right? Müəllimlər öz vaxtını öyrətməklə keçirirlər. Elə deyilmi? Yəni düzdürmü? Well, the clock spins in only one direction. Each day teachers have a limited time to inspire and guide students through their lessons plan. Məktəb ancaq bir istiqamətə fırlanır. Hər gün və müəllimlərin limitli vaxtı, məhdudlaşdırılmış vaxtı var ki, ilham ilham versin, ilhamlansın və dərs planı üzərində şagirdlərinə bələdçilik edə bilsin. Time at school has a reason to it. Məktəbdə oğlan vaxtın da ritmi var ona görə. Classes begin and at, end at certain scheduled times marked by bells, buzzes or chimes. Məktəb, məktəbdə vaxtın da bir ritmi var, onu dedik. Məktəblər müəyyən bir vaxtda başlayır və qurtarır. Schedule, yəni cədvəl, e, cədvəl olunmuş vaxtlarda, daha haqqı ki, bu da zənglərlə, e, səslərlə vaxt da ki, e, deməkdirsə zəng ilə qeyd olunur. But they have to be. Am onlar belə olmalıdırmı? Traditionally, school days are simply chopped into class periods of equal length, but they don't have to be. Ənənəvi olaraq məktəb günləri sadəcə olaraq bərabər uzunluqda olan ə, məktəb periodlarına bölünmüşdür, lakin bu belə olmalıdırmı? Zeno'sdam evidus says longer class periods may be beneficial. Bunun bir ə, neçə subotu var ki, hansı ki daha uzun məktəb dövrləri faydalı ola bilər. For instance, some schools create a mix of longer and shorter instructional segments that differ from one day to the next. Məsələn, bəzi məktəblər daha uzun və daha qısa təlimat bölmələrini Ə, deməli bunun qarışığını yaradır hansı ki ə, bu gün məsələn növbəti gündən fərqlidir who owns the time spent on education and how much is it worth kim buna ə, təhsilə keçirilən vaxta kim sahibkarlıq edir və bu nə dərəcədə dəyərlidir what does it mean to spend time well on education təhsilə ayrılan vaxt bu mənanı verir. 2-ci mətnimiz aiddir. Time management, vaxtın idarə edilməsi, spending school time well, məktəbin, məktəbdə vaxtın yaxşı keçirilməsi. 3-cü mətnimizi oxuyuruq. When school lets out, does learning stop? Məktəb ə, bitəndə öyrənməni dayandırmalıdılar. It is 3 in the afternoon on a typical weekday. Saat 3dür, gün ortadır və e, tipik həftəlik gün, həftə günüdür, yəni həftə ortası gündür. School is out. Məktəb qurtarıb. Where do students go next and what do they do? Şagirdlər sonra hara gedir və onlar nə edir? It is now long past mom stayed home. Və indi e, Analar ilərində deyil, analar evdə qalır. Kids would play or do their homework under her watchful eye. Yəni deyir, illər əvvəl keçmişdə analar evdə qalırdı və uşaqlar anaların nəzarəçi gözləri, nəzarəti altında öz ev tapşırıqlarını eləyirdi. That's no longer the structure of many families around the world. İndi isə dünyada artıq Ə, çox yerdə, yəni belə quruluş deyil. Yəni analar işə görə mərada. Nowadays schools have involved themselves in providing after-school programs. How should these programs be used? Müasir <laughs> günlərdə məktəblər artıq özlərini cəlb ediblər ki, məktəbdən sonrakı proqramları da təmin eləsin uşaqlarla. Və bu proqramlar necə istifadə olunur? Should after-school programs be a continuation of the school day? Məktəbdən sonrakı proqram məktəb gününün davamı ola bilər, olmalıdır. On should be a safe place for kids to have fun and relax after the school day. Yaxud onlar ə, uşaqlar üçün təhlükəsiz bir yer ə, tapmalıdırlar ki, orada onlar əylənsinlər və məktəb günündən sonra istirahət eləsinlər. Bu 3-cü maddəmiz aiddir. B After school, məktəbdən sonra what should happen after school? Burda A deməli Deməli A some time to learn or time to forget bunu bu bizə ekstradır. Yəni əlavədir. Exercise number 3B. Discuss the questions below each part. Sualları müzakirə edirik. Exercise number 4. The vocabulary match the bold face words in the text with their definition. Qanada yazılmış sözləri definitionlarına görə tapırıq. Mənalarına görə tapırıq. What or more reasons for believing that something is or is not true? Deməli, bir və daha çox ə, səbəblər, hansı ki, nəyəsə inanaq, ə, yəni bu düzdür ya düz deyilmi? Burda qara ilə yazılmış ə, baxırıq, evidence sübut, cavab evidence. Designed to teach someone how to do something. Ə, nəyi necə etməyi öyrətməyi dizaynlaşdırmaq. Baxırıq yenə qara ilə yazılanlara, instruction təlimat. The act of putting money or effort into something to make a profit or achieve a result. Bu nə deməkdir? Puldan və investimentdə cavab pul yatırımı. Deməli pul qoymaq və bir nəticə əldə etmək. Burda cavab oldu. Deməli, cavab oldu. Investment. Dördüncü oxuyuruq. Uh, if an activity situation it involves something that thing is a part of the activity. Fəaliyyət, vəziyyət və s. nə isə uh, cəlb eləyir ki, bu fəaliyyətin bir hissəsi olsun. 4-cü də yenə baxırıq qara ilə yazılmalara. involve cəlb etmək. 5-ci to give an idea to other people. Başqa insanlara bir fikir vermək. Suggest təklif etmək. Helpful, useful or good. Köməkçi, faydalı və Yaxşı. Beneficial faydalı. Sonra plan to happen at a particular a particular time. Müəyyən bir vaxtda baş verməsi, planlaşdırılmış iş, baxırıq yenə qara ilə yazılan sözlərə. Schedule. Exercise number 5. Use the bold faced words the text to complete the sentences. Yenə qara ilə yazılmış sözlərdən istifadə edərək cümlələrimizi tamamlayırıq. Baxırıq 1-ci də. Schedules flights are more expensive than chapter flights. Deməli əvvəlcədən Ə, yəni müəyyən olmuş iç, ə, deməli uçuşlar ə, daha bahalıdır. Çapdət uçuşlardan daha bahalıdır. Stay in the country will be burada olacaq cavab beneficial. Twist health. Kənddə qalmaq onun sağlamlığı üçün faydalı olacaq. Cavab beneficial. The students will go involved in the school project. Cavab involved. Şagirdlər məktəb layihəsinə cəlb olundular. Matchul zamandadır, keçmiş sadə zaman, matchul halıdır. Some countries need foreign investment. Bəzi ölkələr xarici sərmayəyə ehtiyacı var. The police could find no evidence to arrest Steve. Cavab evidence. Polis oğrunu həbs etmək üçün sübut tapa bilmədi. Sonra 6-cını oxuyuruq. Ryan taught himself the ə, sport by watching online instructional videos. Ryan onlayn təlimatçı videolara baxmaqla özünü idmana öyrətdi. 7-ci cümləmiz Can you suggest where I could buy English books? Sən mənə təklif edə bilərsən mən ingilis kitabını hardan ala bilərəm? Exercise number 6 Match the items using the verb time. The most commonly used noun in the English language in the definition. Yenə idiomları time sözünü istifadə etməklə e, deməli uyğunlaşdırırıq mənalarına görə birinci cümləmizə baxırıq. Deməli run out of time burda olacaq. Deməli, c to have no more time to do or complete uh, something. Sonra ikinci də time and time again, over and over again repeatedly. Yenidən, yenidən, təkrar olaraq, yəni. Sonra üçüncü də killing time making the time pass quickly vaxtı öldürmək yəni ə, daha cəld keçirmək mənasında 4-cüdə time off f time to relax is rahatlamaq üçün ə vaxt 5-cidə only time will tell çi you need to wait before you can find out sən e, ehtiyacın var e, gözləsən. Yəni aşkara çıxardığın aşkara e, aşkar, e, aşkar e, etməyi e, tapana qədər, yəni sən bunu eləyə bilərsən. Ehtiyacın var ki, gözləsən. Sonra 6-cıda time for a change b. a right moment to do something completely different. Tamamilə fərqli bir şey etməyə e, deməli düzgün yani an. Bunun için ıı, seçilmiş yani an. O mənada nezarda dur. In the nick of time, be the right moment to do something completely uh, different. E, altıncı be idi. A time for a change. The right moment to do something completely different. Bunu dedik. Yetinci de, uh, in the nick of time, uh, yani vaxti bitmək mənasında just as the right moment in a later and it would be too late. Fact file an idiom is a common expression that means something different from its literal meaning but can be understood because of their popular use. Idioma yani elə bir ümumi ifadədir ki, ə, nəsə fərqli mənasına görə, ədəbi mənasına görə nəsə fərqli bir şey mənasını verir. Amma Yəni başa düşüləndir, onun ə, çox istifadəsindən görə başa düşüləndir. Exercise number 7. Use the ideas you have just learned to fill in the gaps. Əbəddə oxuduğumuz idiomları istifadə eləyirik. The police are at burada var. Cavab in the nick of time and caught the thief uh, trying to escape through the window. Yer polis Deməli, elə vaxtındaca ə, gəlib çatdı və oğrunu pəncərədən qaçarkən, qaçmağa çalışarkən oğrunu tutdu. Birinci cümləni oxuyuruq. I am ə, olacaq burada. Deməli, I am killing time by having a coffee as i wait to catch my train home. Mən də vaxtı öldürürəm kofe içməklə çünki mən evə qatarımı deyir. Evə gedən qatarımı gözləyirəm. İkinci cümləmizdə yağmur didn't finish his exam as she olacak run out of time. Yağmur ə, vaxtı düzgün bölə bilmədiyinə görə imkanını qurtara bilmədi. 3-cü nə baxırıq? 3-cü cümlədə Only time uh, will tell if my broken arm heals well. I have to wait at least 6 weeks before I know. Ancaq vaxt uh, özü göstərər ki, mənim sımmış qolum yaxşı sağalacaqmı? Mən heç olmasa 6 həftə gözləməliyəm bunu bilməyə qədər. 4-cü cümlə, 4-cüdə oxuyuruq. I have been studying so hard. This week I need a bit of time off. Mən bu həftədir o qədər gərgin uh, oxumuşam ki, artıq biraz istirahətə uh, ehtiyacım var. Sonra 5-ci cümlədə I have been doing the same job for 20 years and so bored with it now that I have decided it is time for a change. Mən eyni uh, işi 20 ildir edirəm belə deyir, sıxılmışam, yorulmuşam. E, bununla ki, qərar almışam ki, biraz dəyişgənnlik etmək vaxtıdır, yəni. 6-cıda e, I told you time and time again over and over again repeatedly. Bunu da deyə bilər. E, to tidy your bedroom, I am not going to do it for you, said mom to George. Mən sadəcə dəfələrlə demişəm, yataq otağını e, səliqəyə salasan Mən daha hazırlaşmara bunu sənin üçün etməyəm. Ana Georgia deyir. Exercise 88. Working groups use the extra title to create one more part of the blog on page 87. Some time to learn or time to forget. Qrupişim, e, bayaq ki əlavə sərhə oldu. Bunu yaradırsınız id. E, yay vaxtı öyrəmək vaxtıdır, yoxsa unutmaq vaxtıdır. Bunun, bunun üzərində yazırsınız. Burda baxın ulduzla yazılan sözlərdə ekofi <coughs> baxmırıq ki sayılmayan isimdir, yəni bunu biz ekofi kimi deyə bilərik. Ee, biz deyirik ki, e, kofe, ti bunlar sayılır isimlərdir, amma yəni bir fincan çay arasında ekofi kimi demək olar. Exercise number 9, 5. Discuss and share your ideas on the following statements. Cütlər işləyin, müzakirə edin və fikirlərinizi aşağıdakı cümlələr üzərində paylaşın. How many hours you spend on studying, doing homework? Siz neçə saat oxumağa vaxtı ki, ev tapşırığını etməyə vaxt keçirirsiniz? How productively you spend your time at school? Məktəbdə vaxtınızı necə məhsuldar keçirdirsiniz? How much time a week you spend on extra-curricular activities? Haftada neçə nə qədər vaxt siz ə, kurikulum fəaliyyəti üzərində keçirirsiniz? Exercise number 10. Listen to the post about how much time students spend at school in their countries and answer the questions. Audio 10. Qulaq asın, Yaponiyada şagirdlər necə vaxt keçirirlər və bu suallara cavab verin. Class Audio Script 10. School days around the world are extremely different, and each country has its own specific educational norms. How much homework do they give? How many hours are in the school day? How many school days do they have? Here is a quick look at how six countries around the world handle everything from classroom instruction to homework. Chile has the highest average amount instructional hours worldwide for primary school students. This Chilean spends 1007 hours a year behind a desk. Chile is at the top of Latin American countries in reading and math. The country with the most heavy metal bands is also home to one of the world's best school systems. Finland not only has some of the world's brightest children, they have some of the likest. On average, Finnish kids receive no more than three hours of homework a week. Plus, there are no exams and no grades. In order to be at the top, you have to put in the work. Singapore ranks high, both in the world's smartest kids category and most hours spent on homework, nearly 9.5 hours a week. The country has spent the past 40 years transforming their economy from a blue collar based job market to a tech based, white collar one. The French are a sophisticated bunch. For years, the French have kept Wednesdays sacred. Older kids get Wednesdays off, but may have school lessons on Saturdays. Even with the midweek break, French students are still in a class for eight hours every other day, with a ninety minute lunch break. Because the French are very French when it comes to their cafeteria food. Everyone loves Costa Rica. You can't serve in two oceans. It scores high on the happiness index. And it's reading at literacy because 98% of people aged 15 to 24 can read. It's because the country spends a huge 8% of their GDP on education. The United States spends about 6.4% by comparison. Costa Rica devotes its money to young minds. You think Japanese schools have the most homework. Untrue. Japanese kids have average just 3.8 hours a week, but still manage to be on the higher end of the worldwide math scores. The reason for the limited homework isn't because they have it easy. It's because most kids have school after school or kakido. It serves more as a daycare for kids, but since they're at school, there is still learning to be done. Audio script 11. 1. Səs yazmaya qulaq asdıq. Suallarınızı oxuyuruq. How many hours a day uh, children spend on standing? Çil uşaqları oxumağa ildə neçə saat vaxt ayırır? İkinci sualınız. Why don't finish? Uh, kids receive more than 3 hours of homework a week. Niyə görə Finland uşaqları Haftədə 3 saatdan ə, çox vaxt ayırmırlar, yəni onlara. Yəni 3 saatdan çox olar deyir, ev tapşırığı eləmirlər, o mənada tərcümə olunur. Which country spends most hours on homework? Hansı ölkə ev tapşırığına daha çox saat ayırır? Where do students get when this off? Uşaqlar Cuma günü uşaqlar hara gedir? Yəni o mənada Why does Costa Rica devote its money to young minds? Niyə görə Costa Rica öz pulunu gənc zəka lara həsr eləyir? What is the reason for the limited homework in Japanese schools? Yaponiyada, yəni ev tapşırıqlarına az ə, vaxta alır o mənada limitdə də deyir. Orda məhdudlaşdırılmışdır. Yəni buna sədaq nədir? What's is the issue? Bunları müzakirə edirik. Exercise number 11. Listen again and match the titles to the parts that best describe. There's one extra. Yenidən qulaq asın, səhnəfələri uyğunlaşdırırıq. Biri deməli əlavədir baxırıq uh, when is isn't just hump day deyir ki uh, wedy eləcə don uh, don gabel deyir yəni günü kimi uh, nəzərdə tutulmur ikincidə Singapore The Smartest Kids on Earth an ağıllı uşaq yer kürəsində elə bu Singaporedadır bu mənada Finlandiya votre work ne anserv tapşırığı Azərbaycan new curriculum new ideas e, yeni kurikulum yeni ideyalar Yaponiya minimum homework maximumizats az ev tapşırığı maksimum ən çox e, nəticə e, greater zaman of class time məktəbdə daha çox vaxt keçirlən o mənada Kosta Rika, Mormann, Morlitch və daha çox, çox savat o mənada. Deməli, burda Singapur 3 sonra Kadoko 6 sonra Fransa 4 Burda Azərbaycan ekstradır çünki Azərbaycan haqqında burda məlumat verilməmişdir. O mənada yəni. Deməli, burada a 4 ways to students get ways the all deməli of Fransa bu 4-cüyə uyğundur. Sonra Singapur, bayaq dediyim kimi 3 which country spends most hours on work? Hansı ölkə ev tapşırığına daha çox ə, saat ayırır? Sonra Finland 3 Finlandiya ə, which country spent most hours on work? Hansı ölkə ev tapşırığına daha çox vaxt ayırır? Ə, sonra D De, dedi ki, ekstra da Azərbaycan haqqında məlumat verilmədi. Sonra E yeah, Yaponiya minimum homework maximum results bu 6-cıda. Authorized for the limited homework in Japanese school. Məktəb Yaponiyada məktəbdə məhdudlaşmış, yəni ən az ə, ev tapşığına, yəni verilmir də o mənada. Bunun səbəbi nədir? Sonra greatest amount of glasswork bu oldu ə, deməli baxırıq first time 2-yə aid idi sonra Costa Rica Mor Mane Mor Lichusi Bu da ayətdə 5-ciyə. Why does Costa Rica devote its money to young minds? Bir dəqiqə. F-də "creates amount of class" bu birdə idi. How many hours a Chilean spends studying? Çili uşaqları ildə nə qədər vaxt oxumağa sərf eləyirlər? O qədər exercise number 12 try to guess uh, the meaning of the following phrases. Çalışın ki, aşağıdakı frazaların mənalarını tapasınız. Deməli, a white collar based job market, a white collar based job market. Uh, burada birinci də cavab secret müqəddəs, ikincidə isə sophisticated təcrübəli ixtisaslaşmış Cevap budur. Sonra Exercise number 13 Matze bold faced words weir definition see pages 160, 161 161 um, baxırıq bura Deməli holy and deserving respect considered too important to be changed Müqəddəs və hörmətə layiq olan uh, dəyişmək üçün, yəni vacib olmağı hesab olunur. Burda cavab secret, müqəttəs having a good understanding of the way people behave and or a good knowledge of culture and fashion. İnsanların idarə etməsini ə, başa düşən, yaxşı deməli, başa düşmək və həm də ki, moda, yaxşı mədəniyyət haqqında yaxşı biliyə sahib olmaq, sophisticated 3-də the number of things of the same type fastened together, a group of people. E, deməli, bir qrup insan, halısı ki e, bir yerdə yığılırlar, eyni e, təbəqədən bu olur banc, dəstə. 4-cüdə veril, çox, ekstremli və mənanı verir. 5-ci də zabin it to read and write, yazmağı, oxumağı. bacara bilmək, qabiliyyat olmaq, literacy, cavab literacy. Altıncı da, to change completely the appearance of or character of something or some, uh, someone. Uh, birinin xarakterini və da ki, zahiri görünüşünü tamamilə dəyişmək, uh, transform, dəyişmək kimi tərcüm olunur. Uh, to get or to be given something, almaq uh, və da ki, nəsa ona vermək, receive qəbul etmək, cavab receive. Exercise number 14. Complete the sentences with the words in the box. Qutudakı sözlərlə cümlələri tamamlayırıq. Sözləri əvvəl oxuyuruq. Secret müqəddəs, sophisticated is ixtisaslı, təcrübəli, bunch dəstə, extremely tamam ilə çox, literate savadlı dəyişmiş, receive cavab etmək. Did you receive his email yesterday? 1-ci də cavab receive. Siz uh, onun məktubunu dünən aldınız. 2-ci də The new style completely transformed her. Yeni stil onu tamamilə dəyişdirdi. The country has a literacy rate uh, at uh, 98%. Ölkənin 98% faiz. Ə, yəni əhalinin savadlı savadət əhalisi var, o məna da. Our company will, ə, yox, 4-cü cümləni oxuyuruq. Our new neighbor is extremely intelligent. Bizim yeni qonşumuz çox kübardır, yəni. Ağıllıdır o məna da. Our company will have a bunch of problems. Bizim şirkətin ə, bir sürü yəni problemləri olacaq o mənada uh, My friend's mom is slim and sophisticated. Mənim dostumun anası arıq və təcrübəlidir. His daily routine is absolutely set to him. Onun gündəlik ə, rejimi onun üçün deyir, tamamilə müqəddəsdir belə kim tərcümə olur. Exercise number 15. Search for information about how much time students in Azerbaijan and Great Britain spend on studying different subjects and compare the results. Azərbaycanda və Böyük Britaniyada uşaqlar müxtəlif fənlərə nə qədər vaxt ayırırlar, o haqqında məlumat axtar və nəticələri müqayisə elə. Azerbaijan Great Britain vən diaqramıdır. Oxşar və fərqli cəhətləri tapıb müzakirə edirsiniz dostlarla. Exercise number 6 in write a paragraph on the topic more time spent on education much better future. Ə, bu mövzu üzərində paraqraf yazırsınız. Nə qədər vaxt keçirirsinizsə təhsildə, o qədər ə, yaxşı gələcəyə sahib olacaqsınız. Sizə tips on page ə, 26. 26-cı səhifədə tövsiyələrə bax Bu qədər əziz uşaqlar, növbəti dərslərdə görüşənədək, Allah hafanıd olsun.